ötenliler sistemini halledin. Kifayet kadar mürekkep ötenliler sistemi verilip modulda x, y çılsın 2 beraber de 6 çık x kvadratı ve ikinci ötenlik 2 üst değer 3 y kvadratı beraber de 2 x, y. Burada birinci ötenliğde modul gördüğümüze göre onda modul birinci açalım. Eğer x, y çılsın 2 sıfırdan büyük beraber olarsa onda tənliyimiz açılar belə x, y çıx 2 bərabərdir 6 çıx x kvadratına. 6 çıx x kvadratına. Və ikinci tənliyi buraya əlavə edirik. 2 üstə gəl 3 y kvadratı bərabərdir 2 x, y. Yox, əgər x, y çıx 2 sıfırdan kiçik olarsa, mənfi olarsa, onda əksinə modul açılacaq mənfi ilə, yəni onda yaza bilərik bunu, birbaşa yaza bilərik, 2 çıxsın x, y. Çıx x, y bərabərdir 6 çıx x, x kvadratına. Və ikinci tənliyi də əlavə edirik. 2 üstə gəl 3 y kvadratı bərabərdir 2 x y. Bu da bir sistem. Və ikisini birləşdirik, alınır bir heyət. İndi birinci tənliyi də x, y böyük olarsa, 2-ni keçirdik sağ tərəfə, x, y 2-dən böyük olarsa, birinci tənlikdə bütün hədləri sol tərəfə keçirdik, alınar x kvadratı, çıxılsın, daha doğrusu üstə gəl x, y, x, y, çıxılsın 8, bərabərdir 0-a. İkinci tənliyi bütün hədlərini sola keçirdik və 4-ə vuraq ki, burada alınan 2, 8 olsun və ikinci, birinci tənliyini toplamaq şərt məqsədi ilə bunu 2, 4-ə vuraq. Bütün hədlərini 4-ə vurub sol tərəfə keçirsək, onda 3, y kvadratı olar 12, y kvadratı. 12, y kvadratı. 2, x, y, 2-yə 4-ə vuranda 8, x, y sol tərəfə keçirdəndə olar çıxılsın 8, y. X, Y və 2 bu olduğu kimi burada qalır, yəni 2 vur 4, 8 bərabərdir 0. Belə bir sistem aldıq. İkinci tənliyi sistemdə isə burada X, Y 2-dən kiçik olmalıdır. Yenə də birinci tənliyi də bütün hədlər keçirdik sol tərəfə, onda onlar X kvadratı. Mənfi x kvadratı keçirdik, bana x kvadratı çıxılsın x, y və mənfi, 6-ın da sol tərəfi keçirdikdə olar mənfi 4, burada 2 olduğuna görə mənfi 4, çıxılsın 4, bərabərdir 0-a və ikinci tənliyi 2-yə vuraq sadəcə ki, burada toplanda 2-lər yox olsun, deməli 2-yə vursaq onda 6, y kvadratı çıxılsın, burada 2x, y-i bu tərəfə keçirdən, burada bu 2-dir. 2x, y-i 2-yə vuranda olur 4, sol tərəfə keçirdən olur mənfi 4, x, y. Və 2-nin də 2-yə vurduğumuza görə olur 4, üstə gəl 4. Bərabərdir 0. Və heyəti tamamlayaq. Burada deməli bu alındı belə bir heyət. Bu birinci heyətə ekvivalentdir. İndi buradan birinci sistemdə x, y böyükdür 2 şərti saxlayırıq. X, y böyükdür 2-dən.
İkinci telliğden, ikinci telliği saxlayaq. X kvadratı üstə gəl. X, Y. Çıx 8. Bərabərdir 0. Üçüncü telliğimiz isə bunları, bu iki telliğin cəmi olacaq. X kvadratı üstə gəl 12, Y kvadratı. X, Y üstə gəl 8. X, Y və 8-lərin cəmi. Deməli, onlar X kvadratı üstə gəl 12 x y 12 y kvadratı x y burada ise mənfi 8 x y onlar 7 x y mənfi 8 ve 8 cəmləri olar 0 bərabərdir 0'a bu birinci sistemimiz ikinci sistemde x y kiçikdir 2'dən yenə birinci tənliyi saxlayaq x kvadratı çıx x, y, çıx 4, bərabərdir 0'a. Üçüncü tənliyimiz isə bu iki tənliyin cəmi tərəf-tərəfə toplanması olacaq. Onlar x kvadratı üstə gəl 6, bunun iki yaxşı düşmədi. X kvadratı üstə gəl 6, y kvadratı. Çıxılsın 4xy, xy, onlar çıx 5xy, 5xy, bərabərdir 0'a. Mənfi 4 ilə 4'ün cəmi 0. Deməli aldıq, sonunda belə bir heyət, bu da ekvivalent dəvərki sistemə. İndi burada bu sistemdə olan 3-cü tənliyi ayrıca qırağda həll edirik. X kvadratı, yəni 12 y kvadratı çıx 7 x y bərabərdir 0'a. X kvadratı çıx üstə yəni 12 x y çıx 7 x y 12 burada üstə 12 y kvadratı 12 y kvadratı çıx 7 x y bərabərdir 0'a. Bu tənliyi də belə bir əməliyyat edək. Burada x və y ikisi də naməlum hədlərdir. Onlar arasında deyək ki, belə bir əlaqə var. X hansısa bir x və y-in arasında belə bir əlaqə var. X bərabər y vurulsun t. Yəni x ədədi y hansısa t-yə vurduqda x ədədi alınır. Onda belə bir əvəzləmə edək. X-in yerinə y t yazaq. Onda birinci həddə olar y kvadratı, t kvadratı, çıxılsın, üstə gəl 12 y kvadratı, bu qalır olduğu kimi, çıxılsın 7 xy, yəni 7 y t vurulsun y, olar 7 y kvadratı t, bərabərdir 0'a. İndi burada bir şey də qeyd edirik ki, sonda tapılan köklərdə, yoxlamaq lazım olacaq. Çünki biz burada yt-nin kvadratını yüksəltdik. Y-nin t-nin işarəsini bilmədiyimizə görə ola bilər burada kənar köklər alınsın. Ona görə sonda alınan kökləri yoxlamaq lazımdır. Deməli buradan indi y kvadratını çıxardaq mötərizə xaricinə. Y kvadratını. Birinci həddən qalar t kvadratı. Sonra burada 7 y kvadratı t-dən qalar çıx 7 t. Üstə gəl 12 bərabərdir 0'a. Y kvadratı bərabərdir 0. Buna baxsaq, Y kvadratı bərabərdir 0'a. Buradan belə çıxır ki, Y 0'a bərabər olmalıdır. Amma bu Y'i birinci sistemimizdə yerinə qoysaq, ikinci tənlikdə Y'in yerine 0 yazsa, 2 üstü yaz 0, beraber 0, bu tənliyi ödəmir. Deməli, Y 0'a beraber olabilməz. Bu doğru deyil. Qalır ikinci beraber, möhtərzənin içindeki ifadə, T kvadratı çıx 7, T üstü yaz 12, beraber 0'a. Bu da kvadrat tənliyidir. Buradan T beraberdir, bir teoreminə görə. T 1 beraber olur 3'e, T 2 de beraber olur 4'e.
Onda x beraber olar. X beraber olur ya 3t'ye, 3y'e ya da x beraber olur 4y'e. İki tane ifade alalım. X için 3y veyahut da 4y. Onda bunları buraya kesirsek, onda sistemimiz o var böyle bir şekilde. X, y büyüdür. Büyük beraber 2'den bu kalır. İkinci tenliği de saklayalım. X kvadratı üstü yer x, y 08 beraberdir 0 ve üçüncü burada x, y daha doğrusu x beraberdir 3, y x beraberdir 3, y ve x beraberdir 4, y. Şimdi bunları birleştirmek için bunları alırız heyet kimi ya x beraber 3y ya x beraber 4y kesişmesi bu tenliğinden ikinci birinci tenliğinden ve onların da kesişmesi berabersizliğinden sonda ise demeli ikinci tenliği ikinci sistemi geçecek. İkinci sistemden ise buradan da bu tenliği de üçüncü tenliği ayrıca halledeceğiz. X kvadratı üstü yer 6 y kvadratı çık 5 x y beraberdi. 5 x y beraber sıfıra. Buradan yine de ferz edelim ki x hansa bir y t'ye beraberdi. X ve y arasında böyle bir ve bu evezlemenin yerine getirirsek burada koysa x'in yerine y t koysa onda alınır y kvadratı t kvadratı üstte yer 6 y kvadratı sıf 5 x'in yerine y t yazanında olur 5 y kvadratı t beraberdir sıfıra. Buradan yerine de y kvadratını çıkardım öterdi haricine. Alınar t kvadratı üstte yer çık 5 t çık 5 t üstte yer 6 beraberdir sıfıra. Buradan yine de y kvadratı beraber sıfıra bu olabilmez. Bayağı bunu artık izah edeyim. İkinci müterzeden kvadrat tenliğiydi. Bir teoremine göre t1 beraber olur 2'ye t2 beraber olur 3'e. Yani x beraberdi 2y ve x beraberdi 3y ifadelerini aldık. Bunları da bu ikinci sistemde yerine koysak, numara ikinci sistemimiz olan x, y kişidir 2'den. Birinci tenliği saklıyoruz. X kvadratı çıx x, y çıx 4 beraberdi 0'a. Ve üçüncü tenliği yerine ise yazdırıq x beraberdi 2y ve x beraberdi 3y. Bunları ise heyet kimi gösteririk. Deməli bunlar buradan sistem, bu da sistem ve sonda ise bütün bu iki sistemi heyet kimi gösteririk. Şimdi bu aşağıda olanları silik. Bunlar artık bize lazım değil. Sildik. Deməli indi baxaq birinci sisteme. Birinci sistemde deməli birinci tənlikdə x kvadratı üstü yer x, y çıx 8 beraber 0 tənliyində bir dəfə x'in yerine 3, y koyuruq. Bir dəfə də 4, y koyub həll edirik. Onda birinci məsələn x beraber 3, y koysaq x beraber 3, y koysaq onda tənlik alınır belə bir şəkildə. X kvadratı da olar 9 y kvadratı. 9 y kvadratı. Üstə yəl x, y. Olar üstə yəl 3 y kvadratı. Çıx
8 beraber 0'a. Buradan 9 değer 3 12 y kvadratı. Yani y kvadratı beraber olan 8'lik sağ kesecek. 8 bölünsün 12 y kvadratı. Beraber 8 bölün 12. 4'e de kısar edecek bunları. 3'te 2. Demek ki y buradan böyle çıkıyor ki y beraberdi. Plus minus kök altında 3'te 2. Kök altında 3'e de vursak suretin mekhreci kökten azad edilmeye. Onlar plus minus 3'te kök altında 6. Onda x da alınar, x beraber olar, x 3y'e beraberdi, x beraber olar, plus minus, 3 vurulsun, 3'de kök altında 6, 3'ler kısar gider, kalar kök altında 6. Demek buradan böyle çıkıyor ki, 1 kökler oldu, x beraberdi, plus minus kök altında 6, y ise beraber oldu, plus minus, kök altında 6 bölünsün 3. İndi yoklayalım göre bu bizim beraber sizin şartı ödüyor mu? Yani x, y böyle 2 olmalı. X, y beraber olar. X ve y'nin yerine kıymetlerini yazalım. X, y beraber olar. Kök altında 6 vurulsun. İşareleri içinde de müsbet müsbete hasili müsbet olacak. Menfin de menfi ya da müsbet olacak. Onun göre de işaretlerini yazmıram. Sadece alt kök altında 6 vurulsun. Kök altında 6 bölünsün 3. Bu da beraber olur. 6 bölünsün 3. Yani 3 yani 2. Demek bu şartı ödüyor. X, Y beraber 2'ye. Ona göre de bir kökler olur. Yani X bu kökler X plus minus kök altında 6 ve Y beraber de plus minus kök altında 6 bölünsün 3. Bir kökler grubu olur bunlar. Bu bir. Şimdi x beraberdi 2y yoklayalım. Birinci tenliyle dedi ki x beraber 2y ve daha doğrusu x beraber 3y idi. Şimdi ise x beraber 4y yoklayalım. Bunları silek. Bunu sadece oraya yakta saklayalım ki bir kökler oldu. Ya yakta buraya yazalım bunu. Buraya yazalım. X beraberdi plus minus plus minus kök altında 6 kök altında 6 buradan biraz kenara çıkır x beraber plus minus kök altında 6 y ise beraber olur. Plus minus kök altında 3 bölünsün 2. Veyahut da kök altında 6 bölünsün 3. Kök altında 6 böl kök altında 6 bölünsün 3. Yani bir kök grubu, kökler grubu oldu bu. Bu birleri ise silek. Yani bu artık şimdi x beraber 4y yoklayalım. X beraberdi 4y olarsa yine birinci tenliği de koyalım bunun yerine x kvadratı olan 16y kvadratı 16y kvadratı üstel xy 4y kvadratı çıkılsın 8 beraber de 0'a bu da olar 16 üstel 4 20 20y kvadratı 8'i keçirdik sağ tarafı beraber de 8'e yani y beraber olar plus minus kök altında 8 bölü 20, 4'e ihtisar edecek bir başa, 2 bölünsün 5.
Məxrəci də kökdən azad eləmək üçün kök altında 5-ə vursaq, plus minus. Kök altında surətdə olar 10 bölünsün 5. Onda x bərabər olar 4 vurulsun, plus minus olar 4 kök altında 10 bölünsün 5. İndi yoxlayaq görə bu köklər şərti ödəyir mi? X, y böyükdür 2 bu şərtini ödəyər mi? Yenə yoxlayaq x və y-in yerinə x, y bərabər olar. Yəni işarələr götürmürük. Müsbəti müsbətə, mənfi mənfi həmişə müsbət olur bunlar cavabları. Ona görə də 4 kök altında 10 bu böl 5 vurulsun. Kök altında 10 bölünsün 5. Bu hasil olar. Burada vurmalı. Kök altında 10, kök altında 10 sadəcə 10 çıxar. Qabaqda da 4 olar 40. Bölünsün 25. Bunu da ixtisar eləsək 5-ə qalar 5-də 8. 5-də 8. Bu isə 2-dən böyük deyil, 2-dən kiçikdir. Ona görə bu köklər tənliyin şərtini ödəmir. X, Y 2-dən böyük bərabər olmalıdır. Bunu ödəmir. Ona görə bunları götürmürük. X bərabər 4, Y şərti ödəmir. Qalır hələlik yalnız kök altında 6 və kök altında 6 bölünsün 3. İndi isə ikinci heyətin ikinci sisteminə baxaq. X, Y kiçikdir 2. Bunları yenə də silək buradan. Bu dəfə deməli ikinci də x, y kiçikdir 2-də bu sistemə baxacaq. X birinci x götürür 2 y-ə bərabər. X bərabərdir 2 y. 2 y olarsa birinci tənlikdə qoyuruq yerinə olur. 2 x kvadratı olur 4 y kvadratı. Çıxılsın x, y, yəni 2 y kvadratı. 2y kvadratı çıxılsın 4 bərabərdir 0-a. Buradan da 4y çıxılsın 2y kvadratı olur 2y kvadratı. 2y kvadratı bərabərdir 4-ə. Yəni y kvadratı bərabərdir 2-yə. Y bərabərdir plus minus kök altında 2. Buradan da y bərabərdir plus minus kök altında 2-yə. Onda x bərabər olar plus minus 2 kök altında 2. İndi yoxlayaq görə bu hədlər, bu cavablar, köklər şərti ödəyir mi? Yəni x, y kiçikdir 2 şərtini ödəməlidir bu şərti. X, Y kiçikdir, hasili 2-dən kiçik olmalıdır. Hasilləri olar, yenə də işarələr baxmayacaq, çünki plus hasilləri 2-də müsbət olur. Onda X, Y bərabər olar 2 kök altında 2 vurulsun, kök altında 2. Bu isə bərabər olur, 2 vurulsun 2. Yəni 4. Deməli, görür ki, bu hasil bu şərti ödəmir. Ona görə də bu köklər də bu variantı da götürmürük. X bərabər 2 y də bu şərtləri ödəmir. Qalır yeganə x bərabər 3 y. Bunları yenə silək. X bərabər 3 y götürsək, x bərabər 3 y. Onda tənliyimiz olacaq. X kvadrat çıx, x y çıx 4-də olacaq. X kvadrat olur 9 y kvadratı. 9 y kvadratı çıxılsın x, y, 3 y kvadratı çıx 4 bərabərdir 0-a. Buradan 6 y burada kvadratdır, 3 y kvadratı o qalır, 6 y kvadratı bərabərdir 4-ə. Yəni y bərabərdir plus minus kök altında 4 bölünsün 6, yəni 3-də 2.
3'te 2. Bu da beraberlik plus minus kök altında 6 bölünsün 3. Kökü məxrəci kökdən azad elədik. Onda x, y. X onunla beraber olar. 3 vurulsun. 3 y de 3 vurulsun. Kök altında 6 bölünsün 3. Yəni plus minus kök altında 6. Bu isə elə əmənki köklər, birinci aldığımız kökləri aldıq burada. Burada sadəcə indi yoxlasaq hasili x, y-i, x, y bərabər olur. Kök altının 6 bölünsün 3, yəni 2. Bu isə bu da şərti ödəmir. Deməli bu kökləri götürmürük. Yalnız qalır qalır birinci tapdığımız köklər. Plus minus 6, yəni cavab kimi götürürük. Ancaq x bərabərdir plus minus kök altında 6, y ise bərabərdir plus minus kök altında 6 bölünsün 3. Yəni bunu yekunlaşdırsaq cavab kimi yaza bilərik. X bərabərdir plus minus kök altında 6, y bərabərdir plus minus kök altında y bərabərdir plus minus kök altında 6 bölünsün 3. Deməli cavab olacaq bu ifadə, bu köklər.